Azərbaycanın qovduğu İran agenti Molla Qum şəhərində səndimə yüksək vəzifəyə təyin edilibmiş. Məlumatlara görə Əli Əkbər Ocaq Necad İranın Çəmkənər adlı nəhəng maliyyə qaynağı olan məscidində rəhbər kimi çalışırmış. Ocaq Necad nə az nə çox düz 20 il Azərbaycanda İranın ali lideri Xameyninin nümayəndəsi kimi fəaliyyət göstərib. Azərbaycanda İran kimi gerilikçi bir rejim qurmaq üçün əlindən gələni çalışıb. Hətta minlərlə Azərbaycanlı vətəndaşı özünün mənfur əməllərinə də alət edib. Daha sonra onun bu təxribat xarakterli fəaliyyətləri ortaya çıxıb və Azərbaycandan qovulub. Mollanın Bakıdakı fəaliyyətləri sırasında ekstremist meyilləri yaymaq və yerli din dairələrində təzyiq yaratmaq kimi addımlar da var. Buna görə də Azərbaycan hökuməti onu ölkədən qovub. Lakin onun Azərbaycandakı 20 illik fəaliyyəti Tehranda yüksək qiymətləndirilib. Əgər belə olmasaydı, İranın ən mühüm məscidlərindən biri olan Çəmkəran məscidinə rəhbər qoyulmazdı. İddialara görə bu məscid İmam Mehdinin zühuru ilə əlaqəli müqəddəs bir məkandır və dünya şiələri üçün çox böyük əhəmiyyət daşıyır. Belə ki, bu məscidə hər il milyonlarla zəvvar ziyarətə gəlir və yüksək məbləğlərdə iyanələr verirlər. Bu arada bu yaxınlarda İranın Telegram kanallarının birində Əli Əkbər Ocaq Necad livanlara dəstəyini ifadə edən videosu ilə gündəmə gəlmişdi. Belə ki, o videoda livanlılar bilsinlər ki, iki çörəyimiz olsa, birini ailəmizə, digərini livanlılara göndərəcəyik. Bütün imkanlarımızla Livan və Fələstini qoruyacaq kimi ifadələr səsləndirmişdi.